Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Müğənni Vəfa Şərifova İsmaillı rayonunda konsert verib. Referans Az Alaya istinadla xəbər verir ki, səhnədən tamaşaçıların arasına inən Şərifova üçün izdiham yaranıb. Kütləni kənardan izləyən rayonun icra başçısı Nahid Bağırovun buna reaksiyaları sosial şəbəkələrdə gündəm olub. Onun bu anları istifadəçilərin diqqətindən qaçmayıb. Həmən fotonu təqdim edirik.